Qarabağda ayrılıqlar davam edir. Bu dəfə əfsanəvi futbolçumuz kapitan Abdullah Zubir başqa komandanın yolunu tutur. Hansı komandanın yolunu tutur bir qədər sonra sizin nəzərinizə çatdıracağam. Siz isə videonu bəyənin, şərhlər bölümündə fikirlərinizi yazın. Sizcə Qarabağ komandası Abdullah Zubiri saxlamalıdır, yoxsa yola salıb onun yerinə hansı futbolçuları gətirməlidir? Fikirləriniz bizlər üçün də maraqlıdır. Bir də Qarabağ komandasının transfer etməsini istəyənlər videonu bəyənsinlər ki, bu videolarımız Tahir Gözəlin Qarabağ rəhbərliyinin də qarşısına çıxsın ki, onlar bizim transfer tələblərimizi görsünlər. Mən isə məlumatı sizin nəzərinizə çatdırım. Bəli, Qarabağda artıq 8 ildir çıxış edən 34 yaşlı kapitanımız Abdullah Zubir Qarabağı tərk edir. O, Qətərin Əl Şahaniyə klubu ilə ilkin razılıq əldə edib. Məsələ ondan ibarətdir ki, Əl Şahaniyə komandası Qətər əsas liqasında qalacaqmı, yoxsa ikinci liqaya düşəcək? Bu hələ tam dəqiqləşməyib. Artıq son turların oyunudur. Bu oyunların nəticələrindən sonra bu dəqiqləşəcək və Abdullah Zubirin transferi o zaman rəsmiləşə biləcək. Daha ətraflı məlumat üçün aşağıda tag etdiyim videonu izləyə bilərsiniz.